öz xarıyla bülbülləri heyran qoyan gözəl gülüm. Gəl, danışım sənlə sənsiz günlərimdən, varlığını bilə-bilə səndən uzaq düşməyimdən, çiçəyini açan vaxtı, məlhəmsiz bir yara kimi ürəyimin yanmasından. Səndən uzaq düşdüyüm gün canımdan can qopdu getdi, baharım da soldu getdi, ruhuma bir şaxta dolu nəfəs gəldi, üşüdüm mən, qızınmadım nakam qalan ocağımın istisinə. Susma gülüm, sən də danış mənsiz keçən illərindən, vətənində səni sevən insanlardan ayrı düşüb solmağından, həyat dolu nəfəsinin neçə dəfə açmasından, açıb yenə bizi görə bilməməyin ağrısında qalmağından. Dinlə məni, gözəl gülüm. Bu ağrını unutmaq üçün neçə-neçə əskərimiz özlərini qurban verdi. Sənin bircə nəfəsini duymaq üçün canlarını fəda etdi. Sənin bircə ləçəyini görmək üçün qanlarını döküb getdi. Sənin bircə çiçəyinin şərəfini qorumaq üçün əzablara sinə gəldi. Susma, gülüm, sən də danış yarım qalan sevgi dolu illərindən, ayrılıqla barışmayıb həsrət dolu günlərindən. Gəl, danışım gözəl vətən, səni necə sevməyimdən, göz yaşı ilə çiçəyimi açmağımdan, həsrət ilə solmağımdan. Sən də inan gözəl vətən, hər çiçəyi açdığımda heç bir zaman usanmadan, tükənmədən vüsalıma çatmaq üçün dua edib yalvarmışam. İnanmışdım səndə olan sədaqətə, ləyaqətə. Sənin suyun, sənin qanın şərəf dolu bir ordunu böyütmüşdü. İnanırdım onlar məni bir gün gəlib yanğı dolu illərimdən qurtaracaq. Çiçəyimi açıb yenə nəfəsimi alıb gülə bilməyimə inanırdım. Bülbülümü aşiq edən xarı bülbül. Kimsə sənin tikanına paxıllıqla yanaşsa da, bizi ayrı salmaq üçün fitnə fəsad yaratsa da, sənə olan sevgimizə heç vaxt şübhə etmə gülüm. Gözəl qəbli incə gülüm, illər ilə səndən uzaq düşməyimi bağışla sən. İstərəm ki, səninlə mən hər nəfəsdə sevinim. Aç gülünü, gözəl gülüm, əzizləyib oxarını bülbülünə sarılım.